Ben bütün toylarda qalara salırlar məni ki. Amma bu xanəndələr də bizləşib, ara qarışıb məstə vitəzdə çağırırlar ki, oxuya müfrəmsin, zaman sakitləşəm. Yaşar haqqında bayaq Nurqağa bir gözəl söhbət elədi. Bir misal deyim, bu hamının başına gələndə, ha, bütün kişilərin başına bu şey gəlib. Həyatda hamıya üç şans verilir, yəni üç böyük dua. Yaşar, yaxşı qulağa. O vaxtı da bir peyğəmbər gəlir, bir kişiyə deyir ki, Allah sana elə bir şans verib ki, üç dənə deyir, elə bir dua, dağa qızıl ol desən, qızıl olacaq deyir. Nə olacaq? Arvadın qulağı çalıyır, deyir kişi, ən arvadıq deyir, bunun biri də mənim haqqımdır, da nə? İkisi sənin, birini də mən üçün illim. Deyir, deyir. Nə istəyirsən, arvadın nə dərdi ola bilər, dünya gözəl olmaqdan başqa. Deyir elə ki, mən dünya gözəl olurum. Bir duaya dünya gözəl olur. Dünya gözəl olandan sonra da başlayır kişiyi burunlamağa ki, heç kralların belə arvadı yoxdur, görmək kimə qulluq edirəm. Axırı bezir, deyir, ay Allah, deyir, bunu deyir, dünyanın ən çirkin adamı ilə. Arvad dünyanın ən çirkin adamı olanda görür ki, uşaq zat qorxacaq, deyir Allah, sənə qurban olum. Bunu qabaqki halına, qabaqki vəziyyətinə çatdır. Üç dayı bir arvada qurban vermək, yəni Yaşar əmmi oğlu onlardandır. Arvad tərəfi çağırmaqla, yəni söhbət yox, arvad tərəfi çağırır, yoxdur, nə olasın? Həyat dərk eyləməyən uşağındır. Toy gəlir xoşuna mübarək olsun. Məclis əhlini sevib sevindirən xainəndə coşuna mübarək olsun. Arzusu budur hər gələn qonağın da. Sabah körpələr görsün qucağında, bəylə gəlinin evlənmək çağında yetkinlik yaşına mübarək olsun. Qoy taqəti düşməsin qollarımızın. Amin əhdinə oğul qızlarımızın. Bəy başına yemişən dostlarımızın tayına, pusuna mübarək olsun. Nisbi arzular sizə, ay bəy gəlin. Qapısı bağlı olsun qəm kədərin. Ay analar, sizin də körpələrin. Gəlsin toy başına mübarək olsun. Mən bu toya mübarək olsun deyirəm. Oğullu qız da olsun deyirəm. Nə qədər belə ürəyimdə öz balalarından arzuluyorumsa da, ay aşağı, sənin balalarına da onu arzuluyorum. Bizim nəsilin, sən səhv deyiləsən, gülüsən, çiçəyisən, fərqlisən. Sən yaxşı oğluydun ki, sən arvad tərəf satın aldı, nəyin bahasını olur olsun. Sən bizə olursun, sən aldın. Aləm heç kəsin ağlını almayasən kəş 40 yaşında saç-saqqalın ağardıb qəzabı qədərə salmayasən kəş namərd adamlara verməm əlimi mərd igidə qurban verirəm sərimi Gəlin, yaxşı işin. Qaynənəsindən dava döyən gəlini ayağın heç öyə salmayasın gəl. Zatı dürüst olan deyər haq sözü, əqidəsi kəc olan itirər duzu, beqiriyyat oğlu, beyhaya qızı heç atanaya verməyəsən gəl. Aldanmayın hər qırmızı tumana İgit gərək naməhrəmdən utana Dost namusuna xain gözlə baxana 30 ildə ömür verməyəsən kəş Nəsrullahın ömrü keçdi talanda
Mələşər mot, şirin canın ağanda. Mot ne demek bilirsiniz? Mot yani mürdəşi. Mələşər mot, şirin canın ağanda. Bir qarış əhlətdə təkcə qalanda qəbr azabını verməyəsən keş. Çox sağ olun, mübarək olsun. Hamınıza eşq olsun. Hamınız gözəl insanlarsınız ki Yaşar müəllimin səhvini bir gün üzünə vurdunuz. Bəzilərimiz utandınız, deyənmədiniz. Amma deyənlərin canı sağ olsun. Çox sağ olun, mübarək olsun. Aşk olun. Sağ olun, sağ olun.